Marivan şəhərində etirazçılar İranın bayrağını zibil qutusuna ataraq yandırıblar. Bu barədə Azad İran Telegram kanalı məlumat yayıb. Bununla bağlı yayılan video görüntülərdə Molla rejimindən narazı insanların Xameyniyə ölüm olsun, diktatora ölüm olsun şüarları ilə bayrağı məhv etdikləri əks olunub. Həmin görüntüləri təqdim edirik. Suret ne girin? Suret ne girin? Memleketin, ben de Cumhurbaşkanı hiç gidiyorum.